Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Gürcistan parlamentinin binası karşısında gergin vəziyyət yaranıb. Qafqaz Info haber verir ki, parlamentin binası önündə keçirilən etiraz aksiyası zamanı polislə etirazçılar arasında insident baş verib. Polis etirazçıların parlament binasına daxil olmalarına imkan verməyib. Etirazçılara qarşı gözyaşardıcı qazdan istifadə olunub. Yaralananlar var. Parlamentin binası daxilində də gərginlik var. Belə ki, müxalifətdən olan deputatlar parlamentin sədri ilə görüşməyə cəhd ediblər. Mühafizəçilər görüşə icazə verməyib və qarşı durma yaşanıb. Qeyd edək ki, qarşı durma Ağmaşinebeli Strategiyası Partiyasının deputatı Patta Mancıqaladze'nin bəyanatından sonra başlayıb. Belə ki, Mancıqaladze keçirdiyi brifingdə müxalifətin sona qədər o cümlədən fiziki olaraq mübarizə aparacağını deyib. O vətəndaşları parlamentə gəlməyə çağırıb. Xatırladaq ki, parlament binasının önünə toplanan siyasətçilər, vətəndaş cəmiyyəti nümayəndələri, media işçiləri, tələbələr və sıravi vətəndaşlar hazırda parlamentin plenar sessiyasında müzakirə edilən xarici agentlər haqqında qanuna etiraz edirlər.